Salam, hər vaxt xoş gəlir gözəl YouTube izləyiciləri. Mən Maksud Mahmudov, həmişəki kimi sizin qarşınızdayım. Artıq ayın 30-udur. Mən bu günləri elə bir məqama toxunacağım ki, bəlkə də çoxları komment yazanda başlayacaqlar mənə təqdir yazmağa. Başa düşən başa düşəcək deyəcək ki, Maksud düz deyir. Mən yeddim artıq ayın 30-udur. Ayın 1-inə bəlkə bizim saatlarımız işləyir. Niyə görə? Hamımızın gözlədiyi o an Laçınımız erməni şərəfsiz bir qeyrətlərlə alınıb bizə təhvil edilən gün. Allah məhəbbət Kazıma. Desən düzdür də məhəbbət Kazıma Laçınımı oxuyan. Allah ona rəhmət eləsin. Allah Azərbaycan xalqının ürəyində milli qəhrəmanı Rövşən Cavadova rəhmət eləsin. İnşallah mənə elə gəlir ki, Laçında Azərbaycan bayrağı dağılınanda Məhəbbət Kazımovun Laçının mahnısı səslənəcək və doğrudan da Rövşən Cavadovun ruhu şad olacaq ki, o çox gözləyirdi ki, Laçına özü birinci girsin amanıyla. Allah mərdimə canın evini yıxsın. Mən buradan üzümü tuturam Azərbaycanın prezidentinə. Doğrudan da 5 rayonu aldın, Füzuliyə getdin, Cəbrailə getdin, Şuşanın məscidinə getdin, Ağdamın məscidinə getdin. İndi bəziləri deyirlər ki, Maksud yaltaqlanır. Yox, mən gördüyümü deyirəm. Mən buradan açıq aydın YouTube vasitəsilə, yəqin ki, bunu DTX-da izləyir, Daxili İşlər Nazirliyi də izləyir, bütün hüquq mühafizə orqanları izləyir. Mən buradan üzümü tuturam, bir daha deyirəm, Azərbaycanın prezidenti İlham Əliyevə. İlham Əliyev, ayın biri doğrudan da Azərbaycanda çox adamlar, bütün dünyada yaşayan Azərbaycanlar ayın birini gözləyir ki, doğrudan da Laçını bizə verəcəklər. Eyv yox, ortada kaldor olub, ölüm bitim olmadı, ta ki, Laçının bütün kətlərini bu erməni dağlarından azad edib, özümüzə versinlər. Eyv yox. Demirlər ki, bu koridorda sonra, 3 ildən sonra özümüzə keçəcək. Mən bilmirəm, yəqin ki, belə olmalıydı da. Sağ olsun Türk, sağ olsun Tayyip Erdoğan. Onların sayəsində bu biz 7 torpağı, 7 rayonlarımızı, şəhərlərimizi və başlıca Allah bizim şəhidlərimizə rəhmət eləsin. Onlar o torpaqlarda qanlarını tökdülər. Allah yaralarımıza qardaşlarımıza şəfa versin. Bugünkü gün o soruqda cəhbə bölgəsində olan ballarımız sağ-salamat evlərinə qayıtsın. İlham Əliyev, əgər doğrudan da Ağdama Quranla getdiniz, Məkkədən gətirdiniz Quranı, Şuşa məsidinə də Kəlbəcər asan geyəcəksiniz. Və Laçına, onda doğrudan da mən bu efirdən deyəcəyim ki, kişi birinci getdi də halaldı. Və mənim bugünkü çıxışımın məqsədi başqa idi. İlham Əliyev, əgər siz doğrudan da bu haqqa görə, düzgünlüyə görə Azərbaycandan qaçıb, istəyir Avropada, istəyir dünyanın hər yanında danışan blogerləri, hamısını siz gətirib cəzalandırasınız. Çünki düzgünlük heç vaxt Azərbaycanda yerini tapmayıb. Əgər doğrudan da siz Xankəndində, Xocalıda, Oranın məscidinə girib, Quran qoyub, Azərbaycan bayrağını qaldıracaqsə, hamımız Azərbaycanlıyıq, hamımızın sözü kişi sözüdür. Mən özümə görə deyirəm, mən Maksud Mahmudov, kişi olmaram, gəlib özüm təslim olmasam sizə. Gəlib özüm gəlim, halaldı, Xocalında aldı, Xankəndində aldı. Mən gəlib, mən deyirəm, dağlıyam, yasamalda böyümüşəm, 20 nömrəyə məktəbi qutarmışam, İnşaat mühəndisləri üstünü qutarmışam. Məni tanıyan tanıyır ki, mən sözümün ağasıyam. Mən bir daha deyirəm, mən şərəfsiz olaram. Əgər siz Xocalıda, Xankəndində, Xocavətdə, lazım deyilə də qoy Xocalı bir inlab Azərbaycan bayrağını qaldırıb, öz xanlığınızı girib o məsidə də Quran qoysuz, mən gəlib bu efirdən deyirəm, gəlib özüm təslim olmasam, Mən kişi də öyrəm. Belə məni gətirə bilməyəcəksiniz. Əsabələrinizi deyin, əziyyət çəkməsinlər. Mən özüm özümü vuraram. Gəlib nəinki o zülümləri siz düz olalı, haqsız zülümlərə duçar olun.
Bilirsiniz, niyə görə mən bunu dedim? Siz 5 rayonu alanda doğrudan da bütün Azərbaycan xalqına ləzzət eləyirdi. Bu şərəfsiz paşiyana iti qovam dedin, ləzzət elədi, dabanı yaradaram dedin. Hər şey dedin, bir dənə qalıb deyəsən ki, aha, filan yerimi gəlib verərəm ağzıma, Azərbaycan torpağa, hamısı mənimkidir, Azərbaycan xalqınındır. Doğrudan da ləzzət eləyirdi. Axırdan axıra biraz soydun. Yenə həyatdır. Mən siyasətçi də öyləm, bloger də öyləm. Yəqin ki, bu soyunmağın da biraz səbəbi var. Yəqin ki, inşallah, inşallah ayın biri bizim Laçınımız mahnısı, Məhəbbət Kazımovun. Laçınımız mahnısı, Laçında oxunar. İnşallah bir eləm eləyəcəksən. Rövşən Cavadovun heykəli Laçında qoyular. Və inşallah Xocalıda mı, Xankəndində mi, Qozərətdə mi, Ağdərədə mi, bu dört rayonun birinə Azərbaycan bayrağı taxılıb, məscidinə Quran qoyulsa, mən maksud. Dördünü demirəm birinə, gəlib, özüm dağılıyam, sözümü dağısıyam, hamımız Azərbaycanlıyıq. Gəlib təhvil olmasam, İlham Əliyev, mən şərəfsizəm, mən alçağın balasıyam. Öpürəm sizi əzizlər, sağ olun.